طوبى للأم التي ولدتك وأرضعتك. بل طوبى للذين يسمعون كلام الله ويطيعونه. علمنا كيف نصلي كما علم يوحنا تلاميذه. متى صليتم قولوا أبانا الذي في السماوات، ليتقدس اسمك، ليأتي ملكوتك، لتكن مشيئتك كما في السماء كذلك على الأرض. خبزنا كفافنا أعطنا اليوم، واغفر لنا خطايانا كما نغفر لمن يذنب إلينا، ولا تدخلنا في تجربة، لكن نجنا من الشرير. في الكتاب المقدس يعلن الله أن المسيح سيأتي ليكون مخلص هذا العالم، وحياة يسوع تقدم لنا الدلائل على أنه كان حقاً من تحدث عنه الأنبياء. فإشعياء تنبأ بأن العذراء ستحبل وستلد ابناً، وبعد قرون كانت ولادة يسوع تحقيقاً لهذه النبوة. أعلن الكتاب المقدس أيضاً أن القدوس المولود من العذراء سيدعى ابن الله، وهكذا كان يسوع ابناً لله، ليس من منظور جسدي طبيعي، بل من ناحية روحية. ونحن نرى هذا واضحاً في الكيفية التي عاش بها يسوع حياته، إذ شفى المرضى وغفر خطاياهم وردهم إلى الله، واعداً إياهم بنصيب في ملكوت السماوات، ثم قدم نفسه ذبيحة للتكفير عن خطاياهم، وقام ثانية قاهراً الموت. قال يسوع عن حياته: ليس أحد يأخذها مني، بل أنا أضعها من ذاتي. لم تتمم حياة يسوع نبوات الأنبياء فقط، لكنها أكدت أيضاً حق كلمة الله المقدسة. فقد قال الأنبياء قبلاً: إلى الأبد يا رب كلمتك مثبتة في السماوات. ويسوع نفسه قال: السماء والأرض تزولان، لكن كلامي لا يزول. جاء يسوع ليمنحنا ملء الحياة، لكن الإنسان عصى الله في جنة عدن، مختاراً أن يحيا كما يريد، وبهذا انفصل الإنسان عن خالقه. يعلن لنا الكتاب المقدس أننا جميعاً أخطأنا، ويعلن أن عقاب الخطية هو الموت، أي موتاً روحياً بابتعاد أبدي عن الله. لكن كما قدم الله لإبراهيم ذبيحة كبش عوضاً عن ابنه، هكذا أرسل الله يسوع المسيح ليموت بدلاً عنا. وهكذا أصلحت حياة يسوع وموته وقيامته العلاقة بين الله ومن يؤمنون به. وأولئك من يتبعون يسوع لا ينالون فقط غفران الخطايا، لكنهم قد نجوا أيضاً من دينونة الله الأبدية، ضامنين لهم مكاناً في الفردوس مع الله إلى الأبد. يقدم لك يسوع اليوم حياة جديدة وخلاصاً من سلطان الخطية، وهذا لا يعني اتباع دين جديد، لكنه إيمان بعمل يسوع الذي قال: ها أنا واقف على الباب وأقرع، إن سمع أحد صوتي وفتح الباب أدخل إليه. وهذا يعني أيضاً اللجوء إلى الله، واثقاً أن يسوع سيدخل حياتك غافراً خطاياك ومغيراً إياك إلى الإنسان الذي يريده. ولا يكفيك أن توافق فقط على ما تسمع الآن أو أن تختبر شعوراً عاطفياً، فنحن نقبل نعمة يسوع بالإيمان تعبيراً عن إرادتنا هذه. وحين تكون على استعداد لاتباع يسوع المسيح، فيمكنك عندها أن تخاطبه شخصياً من خلال صلاة بسيطة. قد ترغب الآن بأن تسلم حياتك لله. إن رغبت بهذا، فيمكنك أن تصلي هذه الصلاة بصمت في قلبك.
أيها الرب يسوع، أنا أحتاج إليك. أشكرك لأنك مت على الصليب لأجل خطاياي. أعترف الآن بخطاياي وأتوب عنها. أنا أفتح الآن باب قلبي وأقبلك مخلصاً ورباً. أشكرك لأنك غفرت لي خطاياي ومنحتني حياة أبدية. اجعلني ذلك الإنسان الذي تريدني أن أكونه. بينما أصبح واحداً من أتباعك. آمين. قال يسوع عمن يؤمنون به: خرافي تسمع صوتي وأنا أعرفها فتتبعني. لتختبر حياة البركة التي وعدك بها يسوع، عليك أن تتحدث إليه في كل يوم بالصلاة وأن تقرأ كلمته. أخبر عما صنعه في حياتك والتقي بآخرين ممن أحبوه وتبعوه، وتذكر وعده الرائع: دفع إلي كل سلطان في السماء وعلى الأرض، وها أنا معكم كل الأيام إلى انقضاء الدهر. İhtiyacımız var yarım. Hoş o arvadın halına ki sana o ne olur. Hoş o adamların halına ki tarının sözünü eşidip itaat edirler. Dua etməyi bizə öyrət. Necə ki, Yahya şagirdlərini öyrətdi. Dua edəndə belə deyil. Ey göylərdə olan atamız, adın müqəddəs olsun. Səltənətin gəlsin. Sənin iradən göydə olduğu kimi yerdə də olsun. Gündəlik çörəyimizi bizə hər gün ver və günahlarımızı bizə bağışla. Çünki biz də bizə günah edənləri bağışlayırıq. Bizi vəsvəsəyə salma. Lakin şərdən qurtar. Çox illər qabaq, müqəddəs kəlamda peyğəmbərlər yazdılar ki, tarı Məsihi insanlara nicat vermək üçün göndərəcək. İsanın həyatı aydınca görsədir ki, o elə həmən vədəsi verilmiş qurtarıcıdır. Eşəya adlı bir peyğəmbər belə yazıb, bakirə hamilə olub bir oğul doğacaq və elə də oldu, tarı öz qüvvəti ilə bakirə olan Məryəmi hamilə etdi və o İsanı doğurdu. Necə ki, müqəddəs kəlamda da yazılmışdı. Bu möcüzə tarının əlaməti idi ki, bu uşaq moğud olan Məsihdir. Həmən o ki, tarı onu öz oğlu çağırır. O zaman ki, insanlar İsanı gördülər, tarının təbiət və qüdrətini görmüş oldular. İsa insanlara şəfa verdi və onların günahlarını bağışladı və onlara vədə verdi ki, onun əbədi padişahlığında olacaqlar. İsa həyatını bütün insan xalqı üçün fəda edib, onların haqq etdiyi cəzanı özü çəkdi. Sonra dirildi və görsətdi ki, onun qüdrəti ölümün qüdrətindən daha da böyükdür. İsanın həyatı peyğəmbərlərin yazdıqlarını yerinə yetişdirdi və təsdiq etdi ki, tarının kəlamı qüsursuz və əbədidir, necə ki, peyğəmbərlər də demişdilər. İsa bunu da dedi. Mənim sözlərim heç vaxt aradan getməyəcək. İsa gəldi ki, bizə həyat versin, həm də bütün doluluğu ilə. Elə həmən o kamil həyat ki, ilk kişi və arvadı yaradanda
onlara vermişdi. Amma onlar Tariya etimad etmədilər və onun əmrindən çıxdılar. Bu həyasız iş bahis oldu ki, Tarıdan ayrı düşsünlər. Müqəddəs kəlamda yazılıb ki, bütün insan xaylağı günaha batıb və günahın nəticəsi də ölümdür. Amma necə ki, Tarı bir qoç hazırladı ki, İbrahimin oğlu yerində qurban olsun, eləcə də Tarı İsanı göndərdi ki, Adəmin nəsilləri yerində qurban olsun. Bunu onun üçün etdi ki, İsa'ya təvəkkül edən adamlar Tarının huzuruna gələ bilsinlər. Onun üçün də İsa'ya peyrəv olan adamlar cəhənnəm cazasında olmayıb, əbədə kimi Tarı ilə yaşayacaqlar. Ölümdən dirildikdən sonra İsa peyrəvlərinə dedi, bütün millətlərə elan olunacaq ki, Tarı mənim adımda tövbə edən bütün insanların günahını bağışlayır. İsa bunu da dedi ki, Tarının müqəddəs ruhunu da göndərəcək ki, onun peyrəvləri ilə olsun və onlara həqiqəti görsətsin. O zaman ki, günahkar bir arvad tövbə edib Rəbb İsa'ya peyrəv oldu, İsa ona buyurdu, günahların sənə bağışlandı, mənə olan imanın sənə nicat verdi. İsa dedi ki, insanlar Tarını həqiqi bir şəkildə sevəndə bilinir ki, Tarı onların günahlarını bağışlayıb. O adamlar ki, qərar verirlər İsa'ya peyrəv olsunlar, belə sözlərlə onunla səmimi bir rabitə başlaya bilərlər. Ey Tarı, sən müqəddəs və taalasan. Məni sevdiyin üçün səndən təşəkkür edirəm. Sənə etimad etmədiyim üçün ürəyim çox da kədərlidir. Təşəkkür edirəm ki, İsanı mənim əvəzimdə fəda olmaq üçün göndərdin ki, çarmıx üstündə mənim cəzamı çəksin və təkrar ölümdən dirilsin. İstəyirəm sənə peyrəv olum. İndi İsanı öz qurtarıcım və öz Rəbbim adında qəbul edirəm. Təşəkkür edirəm ki, mənim günahlarımı bağışlayıbsan və mənim üçün yol açıbsan ki, əbədə kimi sənlə qala bilim. Xahiş edirəm ki, müqəddəs ruhu mənə verəsən, elə ki, mənimlə olsun və mənə sənin yolunu görsətsin. Qoy müqəddəs ruh mənə elə qüdrət versin ki, səni bütün ürəkdən sevim və səni razı edən həyatı yaşayım. Qoy insanlar dünyanın hər yerində sənə həmd etsinlər. Amin. İsa öz peyrəvləri barədə dedi, mənim qoyunlarım mənim səsimi eşidirlər. İsa'ya peyrəv olanlar bir-birləri ilə toplanırlar, onunla hər gün danışırlar, müqəddəs kəlamda gələn onun sözlərini hər gün oxuyurlar. Çalışırlar ki, o qoyduğu nümunə kimi yaşasınlar və o haqda başqa insanlara müjdə verirlər. Onlar İsa'nın bu sözünü xatırda saxlayırlar ki, demişdi, Tarı göydə və yerdə bütün iqtidarı mənə verin. Arxayın bilin ki, mən dünyanın axırına cəq sizlə varam.